gösterişleri normaldi. Tezlik normaldi. Müşahedelere devam edirik. Cənub istiqamətində hərəkət edirik. Biraz da yuxarı qalxıq. Amma ehtiyatlı ol. Stansiyada maksimum uzaqlıq 350 metr. Nəhayət bura ilk ayağı basan biz olduq. Biz bunu bacardıq. Ver. Ver sancaq bayrağı qoy dalğalansın. Nə bayraq? Aa, götürməmsən ki? Salam, sifarişinizi gətirmişəm. Buyurun. Mobex. Her zaman çaktırır. Ne baş verirse versin.